Bakıda globallaşan dünyada dəyişən gender rolları mövzusunda beynəlxalq elmi konferansı keçirib, tədbir ümumili lider Heydər Əliyevin xatirəsinə həsr olunub. Təhsil Nazirliyi Ailə Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi Qərb Universitetin Gender Araşdırmalı Mərkəzinin dəstəyi ilə keçirilən konferansda universitetin rektoru Zemfira Məmmədova dedi ki, müasir Azərbaycanın dövlətçilik tarixində ümumi milli lider Heydər Əliyevin xidmətləri böyükdür. Ailə Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədr müavini Aynur Sofiyeva da ulu öndərin təhsilə, gənclərə və qadınlara həmişə xüsusi diqqət və qayğı ilə yanaşdığını xatırlatdı. Millət vəkilləri Agiyə Naxçıvanlı və Hadır Rəcəbli prezident İlham Əliyevin rəhbərliyi altında sosial, iqtisadi, mədəni, elm və təhsil sahələrində böyük nailiyyətlərin əldə edildiyini vurguladılar. Heydər Əliyev fondunun milli mənəvi dəyərlərin qorunub saxlanmasına verdiyi töhfələrdən də söz açıldı. Tədbirdə gender, əmək və ailə, səhiyyə, elm və təhsil, müharibə dövründə qadınlara qarşı zorakılıq, gender və liderlik, miqrasiya mövzularında müzakirələr aparıldı. Cəmilə Hənifəyeva, Emin Qəhrəmanzadə, Sevda İntizar qızı.